Rusiyanın paytaxtında banka silahlı baskın oldu. Ok24.com.ru tv sərnədən xəbər verir ki, Moskvanın mərkəzində silahlı hücum nəticəsində bir nəfər yaralandı. Yerli media hadisə yerindən görüntülər yayib. İki nəfər travmatik tapançayla kassirlərə hücum edib. İlki məlumatda görə, cinayətkarlar içərisində küllü miqdarda pul olan çamadan və bağlama götürüblər. Bundan sonra Mercedes markalı avtomobillə qaçıblar.